Bu arada özüm əsikolluq eləmişsən. Burada başqa nə var? Biraz yarpaq yuvarı var. Haradadır? Yerdə meşokda yığmışam, meşok var. Budur? Meşokda yığmışam, mən de yarpaqlarım. Təmizləmişəm, yığmışam. Burada nə qədər olur çəkiş təxminən? Valla yalan deyərəm de, indi nə qədər olar, onun bir. Nə qədər olar oldu, o var, 4 gün, 3 gün olar. Bu hansı maddədir? Otar, otu var, o çəkdiyimiz otu var. Marihuanadır? Marihuanadır, bəli. Əsbalar nədir? Bunlar da ki, heroindir. Çox baxa bu anı. Neçə biçimdir burada? Bilmiyorum, sayı. Bir, iki, üç, dört, beş, altı, yedi, sekiz, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 bütün buradadır. Bir neçə maç var? Bu açıq çıxmayalə baxam. Bir maç var. Nədə orada? Əyvəndə. Qəhvə rəngdir, heroinə oxşamaqdır. O bir nəsə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 biçimdə buradadır. Elektron tələb etsə məxsusdur. Bəli.